Azərbaycan Respublikası Baş Prokurorluğunun mətbuat xidməti Mehman Hüseynov barəsində cinayət işinin icraatına xitam verilməsi haqqında məlumat yayıb. Reporta daxil olan məlumatda deyilir, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən insan hüquq və azadlıqlarına daim xüsusi önəm verilərək bu istiqamətdə ardıcıl və məqsədyönlü islahatlar aparılır. Bir qrup hüquq müdafiəçisi, eləcə də penitensiar xidmətin 14 saylı cəza çəkmə müəssisəsində cəza çəkən Mehman Hüseynov onun barəsində aparılan istintaqın obyektivliyinin təmin edilməsi üçün dövlət başçısına müraciət edib. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev hər zaman olduğu kimi ədalət və humanizm prinsiplərini önə çəkərək həmin müraciətləri nəzərə alıb və cinayət işi üzrə araşdırmanın obyektiv aparılması, ədalətli və humanist qərar qəbul olunması üçün qanunla nəzərdə tutulmuş bütün zəruri tədbirlərin görülməsini Azərbaycan Respublikasının Baş Prokuroruna tövsiyə edib. Azərbaycan Respublikasının Prezidentinin tövsiyələrinə uyğun olaraq Azərbaycan Respublikasının Baş Prokuroru tərəfindən istintaq orqanına Mehman Hüseynov barəsində hazırda istintaq olunan cinayət işi üzrə müvafiq tapşırıqlar verilib. İstintaq orqanı tərəfindən Mehman Hüseynovun gənc olduğu, cəza çəkdiyi müddətdə intizam məsuliyyətinə cəlb edilmədiyi, islah olunma yoluna qədəm qoyduğu, ailəsində qayğıya ehtiyac olan yaşlı və tək yaşayan atasının olduğu, törətdiyi cinayətin az ağır cinayətlər kateqoriyasına aid olmaqla hazırda onun əməlinin və şəxsiyyətinin cəmiyyət üçün təhlükəli olmadığı nəzərə alınaraq Mehman Hüseynov barəsində cinayət işinin icraatına xitam verilib. Mehman Hüseynov hazırda hər hansı aclıq aksiyası keçirmir. Saxlanma şəraitində normal olmaqla bununla bağlı şikayət və tələbi yoxdur. Azərbaycan Respublikasının Baş Prokurorluğu şəxsi mənafeyi və siyasi məqsədləri naminə Mehman Hüseynovun ətrafında süni ajotaj yaratmağa cəhd edənləri, eyni zamanda Mehman Hüseynov haqqında həqiqətə uyğun olmayan məlumatlar yayan kütləvi informasiya vasitələrinin redaksiyalarına xəbərdarlıq edərək bildirir ki, ölkəmizdə bərqərar olmuş sabitliyin və əminamanlığın pozulmasına yönələn istənilən qanuna zidd hərəkətlərin qarşısını qanunun aliliyini təmin etməklə qətiyyətlə alınacaq. Qeyd edək ki, Mehman Hüseynov 2017-ci ilin martın 3-dən həbsdədir. O, Suraxanı rayon məhkəməsinin qərarı ilə 2 il müddətinə azadlıqdan məhrum edilib. Qərar Nəsimi rayon polis idarəsinin rəisi Musa Musayevin xüsusi ittiham qaydasına etdiyi şikayət əsasında çıxarılıb. Bloger cinayət məcəlləsinin 147.2-ci böhtan ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtan atma maddəsi ilə ittiham olub. Ötən il dekabrın 26-sında isə penitensiar xidməti açıqlama yayaraq bildirib ki, 17 saylı cəza çəkmə müəssisəsində plan üzrə aparılan növbəti ümumi axtarış-baxış tədbirləri zamanı məhkum Hüseynov Mehman Rafiqoğlu müəssisənin rejim nəzarət şöbəsinin böyük inspektoru Ədliyyə Leytinatı Abdalov Əli Ələddin oğlunun qanuni tələblərinə tabi olmayaraq ona qarşı zor tətbiq edib fiziki müqavimət göstərərək sonuncuya bədən xəsarəti yetirib, xidməti otaqda olan əşyaları dağıdaraq sındırıb. Bu faktla bağlı Bakı şəhər Qaradağ rayonu prokurorluğunda Cinayət Məcəlləsinin 315-ci 2-ci maddəsi hakimiyyət nümayəndəsinə xidməti vəzifəsini yerinə yetirərkən həyat və sağlamlıq üçün təhlükəli olan zor tətbiq etməklə müqavimət göstərməklə cinayət işi başlamışdır.